Gəncə və Göygöldə fərdi evlərə ziyan dəyib. Yağan intensiv yağışlarla əlaqədar Gəncə şəhərinin Yeni Gəncə qəsəbəsində və Göygöl rayonunun Aşıqlı kəndində fərdi yaşayış evinin zirzəmlərinin və həyətyanı sahələrinin su basmaya məruz qalması barədə daxil olan məlumatlar əsasında göstərilən yaşayış məntəqələrinə cəlb edilən Fövqəladə Hallar Nazirliyinin Gəncə regional mərkəzinin qüvvələri tərəfindən su basmaya məruz qalmış ərazilərdən suyun çəkilərək kənarlaşdırılması təmin edilib. Bundan əlavə Bakı şəhərinin Suraxanı rayonu Hövsan qəsəbəsində çoxmənzilli yaşayış binasının dam örtüyündə və Sumqayıt şəhəri 45-ci məhəllədə yaşayış binasının fasadında küləyin təsirindən dəmir parçalarının qopması və ətrafdakı insanlar üçün təhlükə yaratması barədə daxil olmuş məlumatlar əsasında Nazirliyin müvafiq olaraq xüsusi riskli xilasetmə xidməti və Sumqayıt regional mərkəzinin xilasediciləri tərəfindən ərazidə zəruri təhlükəsizlik tədbirləri həyata keçirilib.